Görkəmli ziyalı, dəyərli insan, Qaraqoynel atının aqsaqqalı, Misir Cümailoğlu Mərdanova həsr olunmuş bir şeir. Xalqa ləyaqətlə xidmət göstərib, dövlətdən hər zaman diqqət görmüşsüz. Çox illər təhsilə rəhbərlik edib, neçə ümitsizə ümit vermişsiz. Qrup yaratmaqdır eşqin həvəsin, ali kürsülərdən gəlib haq səsin, qəlbinə dəyməyib siz bircə kəsin, həyatda şərəfli ömür sürmüşsüz. Elmə bağlın olub ömrün hər anı, elm ilə keçirdiniz vaxtı, zamanı, belə təmsil edib Azərbaycanı, hər cür əngəllərə sinə gərmisiz. İnsana əbədi düz yol göstərən, gözünün nurunu gözlərə verən, müəllim peşəsini doğrunu görən, bütün peşələrin gözü bilmisiz. Bütün peşələrin gözü bilmisiz.